vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Görməyə gəldik komandası ilə, belə qərara gəldik ki, bir dəyərli sənətkarımızın qonağı olaq, bizləri izləyin. Mən sənə gördüm, kövrəlirəm və bu yadmadım. Pazarlıq edirsiniz deyəsən. Yığaq görək hardadır, neyinir? Gözləyək görək əziz tapşaçılarımız. İlham, salam. Salam, salam. Necəsən? O qara gözlərinin qəbzəsi yandırdı məni, o gül yanarlarının fəhrəsi yandırdı məni. İzləyicilərimiz, görməyə gəldik verilişinin bu dəfəki bölümündə sizləri mahnıları dillər əzbəri olan, bəstələdiyi musiqilərlə ürəkləri riqqətə gətirən, tanınmış, ancaq efirlərdə az-az görünən bir sənətkarla görüşdürəcəyik. O gül yanarlarının fəhrəsi yandırdı məni. Mənim doğulduğum tarix 1951, Lerik rayonunun Gendo kəndində anadan olmuşum. Və elə ibtidai sinifi də həmin Bülüdül kəndində başlamışam. 8 il orada oxumuşam. Orta məktəbi 9-10-cu sinifi Biləvər kənd orta məktəbini bitirmişəm. Və orada bitirəndən sonra hardasa 70-ci illərdən bu sənətlə məşğul olmuşam. Hə, deyirəm bəlkə indi Xansoy müəllim yığaq görək hardadır. Bəli. Hər vaxtınız xeyir olsun, Xansoy müəllim. Alabaq siz xeyir. Xansoy müəllim, eşidirsiniz məni? Bəli, bəli. Mən Mehriban Nura istəyirəm sizi görməyə gələm. Olarmı biz sizi gəlib görək indi? Mümkündür mü? Gəliriz, gözləyirəm, gəliriz. Baş üstə, elə biz birazdan inşallah işlərimizi görək, qutaraq, qonaqlarımız da olacaq inşallah, bir yerdə gələcəyik. İnşallah, inşallah. Təşəkkür edirəm. Hə, deyirəm, bayaqdan danışıram. Ancaq heç bizi Xansoy müəllimin evinə aparan yol yoldaşımız, duet ortağım, Fərhad Əhlimanoğlu, gözəl saz ifaçımız. Heç biz onu bir salamlamırıq, ay Fərhad. Hər vaxtın xeyir olsun. Mən də dəyərli izləyicilərimizi salamlayıram. Mehriban Nuray, bizim gözəl, tanınmış, dəyərli aparıcımız. İnşallah deyirəm, Xan Hüseyin müəllimin zəng elədik. Xan Hüseyin müəllim çox sağ olsun, çox qonaqpərvər insandır. Mənim tanıdığım qədər çox gözəl insandır. Gözəl bizim dəyərli sənətkarımızdır. Mənim pərəstiş etdiyim bir sənətkardır. Onlara getmişkən, bəlkə onun yaxın bir dostu, mənim dostum, qardaşım, hansı ki o ailə də çox yaxın olan bizim tanınmış aparıcımız Mikayıl Güləddin oğlunda, Mikayıl qardaşımı da yığaq. O da həmişə deyir, gəldim, ey, gəldim, gəldim. Görək, indi bax, elə-belə yoxlayaq, görək, gələcək, gəlməyəcək. Elə deyir. Nəsə deyir? Gəldim, ey, gəldim. O görüm, haradadır, görək, hansı tərəfdədir. Deyirəm, biz elə-belə sınıyaq da, yoxlayaq, görək. Mikayıla deyək ki, gedirik Xan Hüseyin müəllim yoxlamağa, sən nə deyirsən? Gəlirsən, gəlmirsən, bir dəqiqə gözlə, mən onu yığım. Olar mən yığım? Əlbəttə ki. Alo. Salam dostum, qardaşım, canım, ciyərim, Mikayıl Güləddin oğlu, necəsən? Salam, səhər tezdəndən bu nədir, nə yemsən belə enerjisi? Haradasan, haralardasan? Lökbatanın ara tərəfində, elə bir rayon yoluna tərəf çıxıram. Gəl də Lökbatana, bu bizim dəyərli sənətkarımız Xan Hüseyin müəllimi yoxlamağa gedirik, dəyməyə gedirik ona, onun bir gözəl, onunla bir söhbət aparaq, bu görməyə gəldim veriliş adından, gəl də qardaşım oran. İlham atası. Hə, də İlham Xan Hüseyin oğlunun atası. Mikayıl, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir, mehriban. Mikayıl, gəl, gəl. Amma gələndə denən, gəldim, gəldim. Ay, yox, mən əslində indi getdim, getdim ayağımda. Çünki gedirəm, məclis var, ora gedirəm, amma... Allah məclis, Allah məclislər bu boyun eləsin. Amin. Yaxşı, onda... Mən onların evini tanımıram. Siz haradasınız? Gəl Lökbatanda bazarın qabağına inşallah. Oradan bir çək edəyim, Mikayıl, gəl. Yaxşı gəlirəm. Bir aydın bir 5-6 dəqiqə orada olar. Hə, gəl, gəl inşallah. Görsən, Mikayıl bel olar. Bir dəqiqə bax, getdiyi yoldan qayıdır. Xan Hüseyin müəllim görə qədər həqiqətən çox xətrini istəyir.
İndi İlham Xan Hüseyin oğlu yaxşı yadıma saldı. Bunun oğlunu da yığaq da, heç olmaya. Görək bunun oğlu haradadır? Ay oğul, haradasan? Necə? Bu tərəfi çək, bu tərəfi çək, bu tərəfi çək. Çək, bu, burada çək, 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 çək. Xan Hüseyin müəllim deyir, gelir. Allah'a andır. İlham gözlə səni, İlham. Vallahi mən Xan Hüseyin müəllimi gördüm burada haradasa. Çək, çək, çək. Bazarlıq. Bazarlıq eləyir. Xan Hüseyin müəllim, gəlin, gəlin, gəlin. Bazarlıq eləyirsiniz. Salam Xan Hüseyin müəllim. Bazarlıq eləyirsiniz deyəsən. Vallahi bu kim ona xəbər verdi? İlham görək haradadır İlham. Alo. İlham necəsən? İnanırsan? İstəyirdim yığam ki, atanın evinə gedirik. Dedik bir gedək, bir kişiyə deyək. Elə alındı ki, Mikailə də yığmışıq. Mikail də gəlir. Sən də hal-hazırda xəttəsən. İlham, durmadan gəlirsən ata evə. Ya elə bilən kişinin evini tanıyırsan da. İlham. Hani atanın da dədəmin evidir. Yaxşı deyirsən, dədəmin evidir. İlham, salam. Salam, salam. Necəsən? Salam, Elvan. Bizim dəyərli, gözəl səsli, gür səsli deyək də, İlham Xan Hüseyin oğlu. Ay İlham, deyirəm, görməyə gedirik Xan Hüseyin müəllimi. Kişi dilə qonaq gedirsiniz. Hə, qonaq gedirik. Kişi dilə. Hə. Laf yaxşı. İlham, gəl də. İlham, səni gözləyirik İlham. Neçə dəqiqə çatırsan? 15 dəqiqə. 15 dəqiqə. Gəl İlham, gəl, gəl, kişi dilə, gəl, görək. Gözləyirik sən, ay İlham. Gəlirəm, gəlirəm, oradasınız, gəlirəm, yaxşı oldu. Oldu, qardaş, tez. Bu da bizim Mikail. Necəsiniz? Nə var, nə var, Mikail? Çox sağ ol, ay Mikail. Valla, Xan Hüseyin müəllim inanırsan, burada bazarın qabağındaydı. Bizə bazarlıq eləyir. Bəlkə biz Xan Hüseyin müəllimi bazarın qabağında görmədik. Ay Mikail, nə var sənə? Ya, həqiqətən, yəni, mahnəyə qulaqsınız da gedirəm, yavaş-yavaş, aram-aram. Aram var. Ürəklərə yol tapırsan da belə. Yox, ürəklər... Sən də hara gedirdin, hansı? Hara gedirdin, nə qədər buna gedirdin? Ağcabədiyə. Ölüsü bir 5 min alırsan. Yox, yox. Burada da Ağcabədilər salamlayırıq bu arada. Bəli, Ağcabədi zamanı salamlayırıq. Xan Hüseyin müəllim belə bir yarım saatdir. Qonaq ola Xan Hüseyin müəllim. Sən də geçdik ki, belə çox yaxın dostusan. Bu ailə ilə dostusun. Bəli, İlham Xan Hüseyin oğlu ilə dostan. Atasına da böyük hörmətim var. Və sizə də böyük hörmətim var mənim, açığı. Sizin şərəfinizə bu mahnını səsləndirirəm. Yolunu çıxmayın, cəsarətim yox. Cəsarətim var, Mikailin yoluna çıxmışıq. Yolundan döndərir məni. Cəsarətiniz var, əslində. Yenə deyirəm, Xan Hüseyin müəllimin xətri və sizin xətriniz, Mehriban xətrini çox istəyirəm mən. Sağ ol, Mikail. Dəfələrlə tədbirlərdə görüşmüşük, Fərhad, sənlə də mən də iş birliyim var, artıq üçüncü ilə keçir. Və mən Fərhadı da çox istəyirəm deyəm, Fərhadı da böyük hörməti var. Fərhadın zəngi gələn kimi, mən Fərhadın şərəfini bu yadıma düşür. Amma indi zarafat biz. Gedirik də, Xan Hüseyin müəllim üçün bazardır. Getdik, getdik. Əsas oldu ki, Xan Hüseyin müəllim harada qalır, hansı tərəfə? Deyir, gəlirəm də, deyir, mənə gözlüyün, gəlirəm, buradan keçirəm. Xan Hüseyin müəllim oğlu gəlir. Hə, hə, İlham da gəlir. İlhamı da yığdıq, Mikail. İlham Xan Hüseyin oğlu gəlir. Mən sənin gözünü kövrəldirəm və bu yadmaq. Baxdın, bu qədər. Mikail bu. Çox maraqlı şey, ay Mehriban. Mikail bu nədir bu mahnıya bu? Badar eləyən qulaq asmağa, nədir bu? Bəlalım məni. Yox, mən dəliyorum. Əslində mən bu mahnıya qulaq asıram. Sən də tək çəmənim. Ya sizin asrın mahnı. İndi sən saxla bir də, mən səni bir də diskimizi hədiyə eləyəcəm. Olur bir dəqiqə, mən düşürəm. Allahdan gözlə, Allahdan istəyirsən, mən qulaq asma. Babana gözlərinin qəlbcəsi yandı, məmi. Sağ ol, sağ ol, xan Hüseyin müəllim. Kefiniz
keçiriləcək. Minnətdarıq. Amma biraz soyuq da, hə, gedək. İnşallah gedək. Üçün qalsın bu. Yox, gedək. Ey, mən yox, ayaq. Hüseyin məlum öz başında. Mənim dağılımcan gəl, qalq da bu da Hüseyin məlum. İnşallah gedirik çəkilişlər. Mikail, sən də bir bu diski qoyar, ha, durmuna qulaq as. Otur maşına, otur maşına. Maşına otur. Yoxdur, hə? Vətən doğmaların, əzizlərin, yaxınların olduğu yerdən başlayır. Mən o cənnəti, nə edirəm ki, o cənnətdə mənim yaxınlarım yoxdur. Ay, kəlməndən niyə qaçırsın? Mən yaxınlarda da mükəlləm verə-verə gedirəm. Nə olur? Üşüyürəm. Üşüyürsən? Bəlkə keçək içəri. Hə, keçək. Keçək içəri. Keçək içəri. Deyəsən İlhamın səsi gəlir. Gələn kimi səsi küyü buraları götürüb. Ay İlham, salam, necəsən? Nə var, nə yox, ay İlham. İlham, dədəmin evinə xoş gəlmişsən, ay İlham. Siz xoş gəlmişsiniz, mən xoş gəlmişəm. Hə, bəs deyirsən, bir şey gəlir. Bəs deyirsən, mən kişini tez-tez yəlirəm, atam deyir. 6 aydı deyir gəlmir. Uzaqdır. 6 aydı gəlmir bu evə. Onda sən xoş gəlmişsən. Mən xoş gəlmişəm, siz də xoş gəlmişsiniz. Bəlkə deyirəm, bu məclisləriniz onun çoxdur. Mükan sənimə yetərincə reklam eləyib. Bəlkə ona görədir. Hə, ona görə. Gedirsən məclislərə ki, yadam çıxı. Hə, bir az kəlmişəm. Bəlkə mən burada başlamamışam artıq, mükan. Görməyə gəldik. Hə, görməyə gəldik. Gəlin bir eləyək, mikrofonum tən ortada. Yəni, mərkəzdir. Bəli, səsimiz hamısı düşür. Sadəcə olaraq, səs tembiri. Yaxşı olanda səs də düşür. Mehriban, uğurlu olsun, xeyirli olsun. Biz bugünləri İlham Xan Hüseyin oğlunun, yəni mən deyir, aşıq gördüyün çağırar. İlham Xan Hüseyin oğlu böyük bir ocağın, sənət ocağının davamçısıdır. Xan Hüseyin müəllimin davamçısıdır. Xan Hüseyin müəllim, bizim üçün xoşdur ki, siz bizi dəvət elədiniz öz evinizə, sizdəyəm. Yəni İlhamın atı ocağındayam. İlham gildədəmələrlə olmuşam. Və mənə elə gəlir ki, Azərbaycanda elə bir şəxs yoxdur, 7-dən 77-yə elə bir şəxs olmasın ki, sizin mahnılarınız, sizin müəllif olduğunuz və ifaçılıq etdiyiniz mahnıları bilməsin. Sən Şam sənə gəl. Səadət. Məsələn, adlarını bəlkə deyə bilər, amma melodiya ilə tamaşaçılar tanıya bilər də. Haradasan Səadət. Üzürlərini, həsrət. Üzürlərini, oğlum. Qara gözlərinin, gəmzəsinin. Oxuyanda qalbı tərəfdə. Bəli, ona görə də mənə gəl ki, Mehriman xanım bir keçid eləsin. Daha sonra biz həm söhbət olaq. Buyur, Mehriman. Təşəkkür edirəm Mikayıl, o gözəl sözlərin üçün. Minnətdaram. Xan Hüseyin müəllim, necəsiz? Çox sağ olun, yaxşı yox. Və həmişə siz gələsiniz, sizin gəlişiniz uğurlu olsun, sizin bu veriliş başlanğıcdır və bu verilişiniz uğurlu olsun. Verilişlər çoxdur, amma bu verilişlərin içində reytingli veriliş sizin veriliş olsun. Mən inanıram ki, elə bu verilişin başlanğıcında Mikayıl qardaşımız buradadır, Fərhad buradadır. İnşallah bu veriliş xeyirli olacaq. Gəlin, 2018-ci ildən neçənci ilə qədər geriyə gedə bilərik ki, oradan başlayaq. Qara gözlərdən başlayaq, Mədinədən başlayaq. Səadətdən başlayaq. Yox, mənim sənətə getməyim 70-ci illərdəndir. O da 70-lərə qoydur. Bəli, mən 70-ci ildən birinci addımlarım, ilk addımlarım mən birinci öz kəndimizdən, yəni bizim kənd bu yardımlıya yaxın olan yerdədir. Lerik rayonu. Lerik rayonumuzdur, ancaq yardımlıya yaxındır bizim kəndlərimiz. Lerikə bir 30-35 kilometrdir, amma yardımlıya 7, yardımın özünə 7 kilometrdir. Daha hə, ona görə mən birinci sənədə yardımda başladım və sonradan mən getdik Lerikə. O Xaniş prezidentimiz, dostu Xaniş, o... Qulu öndərimizin. Bəli, o mənim o vaxtı mənlə sənət yoldaşı idi, zurna çalandı. Bir 7-8 Xaniş. Bəli, 7-8 ildə onunla bir yerdə getmişik elçənliklərinə, toylarımıza və nəhayət 83-cü ildə gəlmişəm Biləsivara.
83-cü ildə Biləsvara gələndən sonra elə ora gəldim. Orada da toylar dalbadal oldu. Getdim gördüm məzarda güləçin. Günlərlə qurban olmaya qura. İşte 4-cü ildə biz qərara gəldik ki, kaset yazalım. Hansı mahnı ilə Xan Hüseyin müəllim tutdu? Mən İlk dəfə, əlbəttə mən dedim ki, yəni bir 70-ci ildən 83-cü ilə qədər mən günə-gün toylara getmişəm. Yaxşı, bu 13 il ərzində, 70-ci ildən 83-cü ilə qədər, 13 ildə siz o ev şənliklərində hansı mahnı ilə tanındınız ki, sizi sevdilər? Mən deyirəm də 84-cü ildə biz Biləsvarda o kaseti yazdıq. 8 dənə mahnı idi orada. Azərbaycanda kasetlər o vaxta qədər olub. Məsələn, Məmməd Bağar var idi. Allah o dünyasını versin. Ağadadaş Ağayev, elə bizim dostumuzdur. Baloğlanın, Yusifin, bunların hamısının kasetləri var idi. Amma mən o 8 mahnı, 8-i də modda oldu. Ki, belə deyək də. Dəbə düşdü. Hamısı dəbə düşdü olar. Bir-bir olar hamısı. Nə bilim, o vaxt elə bir İngiltərədən, o vaxt onlardan sonra gəlirdi o kasetlərin. Çox dəbdə olan kaset oldu. Mahnıların hamısını biz gedirdik toylara, hamısını bizə deyirlər. Nə ki, biri, elə hər kasetdən bir dənə olurdu dəbdə olan. Amma burada hamısı moddu, onu yaradan biz oldu. Deyəndə ki, o qara gözlərinin qəmzəsi yandırdı məni, Mədinə mahnısı vardı. Xumara. Dil rubə məhliqə. Yox, Xumara 87-ci ildə oldu. Sən şamsən əgər. Onlar 87-ci ildə. Sən şamsən əgər, pərvanən olum. Aşıq sən əgər, divanən olum. 90-cı illərin ortasından bu yana qədər görünmədi. Bu fasilə oldu, küskünlük mü oldu, kimdənsə... Geri çəkilmək də demək olar. Görünmədi, bəli. Görünmədi. Mən də çox maraqlıdır. Bax, mən bugünə qədər. Mən istəyirəm, Kəlim əllim, səmimi danışam. Yəni, nə qədər səmimi olsun, nə qədər düzü danışsın, xalq səni çox istəyər. Yalan ayaq açar yeriməz. Mən 2 dəfə şoka düşmüşəm. Bunun birinci, mənim lirikdən Biləsvara gəlməyimin səbəbi olub. Mən o vaxtı 81-ci ilin axırı idi. Mənim bir qardaşım Marnaulda, orada afser qalmışdım. Gürcüstanda zabit idi. Zabit. Bəli, zabit idi. Orada 21 yaşında o rəhmətə getdi. Darıxmışam sənin üçün. Və mən liriki tərk elədim. Liriki tərk elədim, oradan qalmadım orada. Və sənətə getmək istəmədim. Mən gəldim, düşdüm Biləsvara. Elə bir Kör-Körana gəldim. Gəldim, orada məni tanıyırdılar. O muzikantlar, hansı ki, o yoldaşlarla mən o kaset yazmışam. Onlar həmin ilin payızı məni toyda Biləsvarda görmüşdülər. Bunlar düşdülər mənim üstümə ki, yox, sən oradan gəlibsən, mən toylara getmək istəmirdim. Çünki boş yerə demirlər ki, sənət meydanına çıxan hər insan gərək öz işində sənətkar olsun. Xanəndə səsi ilə, şair sözü ilə, eloba içində gərək car olsun. Sənətin yolları çətindir, çətin. Bu yolu getməyə çata qüdrətin. Sənətkar o zaman alar qiymətin, ona qiymət verən xiridar olsun. Çıxmamağının da səbəbi o idi ki, dedim mən kim üçün oxuyum ki? Mən nəyə görə oxumalıyam ki? Mənim millətim bu cür
Gözü yaşlıdır. Ha, gözü yaşlıdır. Bu cür Xocalı soyqırımı bunu dünya indi bu dəqiqə tanıyır. Tarixdə elə bir hadisə olmayıb. Bəli, mən ondan sonra şoka düşdüm və o kaset, ondan sonra kaseti yazmadım. Və mənim gerilə və o vaxtı belə idi, adam heç belə də düşünmürdü ki, bəlkə də yadınıza gələr. O Səliyanla Biləsivarın arasında bir post vardı. Puşkin. Puşkindi də, onda Puşkin. Keçmiş Puşkin. Bəli, Puşkinlə. Orada pasportları, bəli, sənədləri yoxlayıblar, cənuba buraxırlar. Bizim o pasport deyirik də o vaxtı. Bizim üstəlik Biləsivar rayonları da elə Puşkin rayonu idi. Puşkində də həmin, belə deyək, keçid məntəqəsində sənədləri yoxlayıb keçirdirdilər, Sovet dönəmində. Bax, o vaxtı orada bir post vardı, Vayenli postu idi. Bu tərəfdən gedən adamlar o tərəfə gedə bilmirdi. Bizim pasportumuzda ZP deyiləsi bir kişi, orada adlı peçət vardı. Biz gedib gəlirdi. Məni istəyən çox idi. O vaxtı arada sərhəd vardı, bu rayonların arası, Səliyandan Biləsivarın arasında. Buradan cəmat o ana gedə bilmirdi, biz gələ bilirdik. O vaxtı mənim toylarım aylərlə tutulurdu, 5 ay, 6 ay, 1 illə tutulurdu və mən Bakıya çox gec gəlirdim, vaxt olmurdu gəlməyə. Burada Bakıda bir neçə hansı önlər əmələ gəlmişdi və mənim adımla bu rayonlara, bu Gəncə, Basar, üzü o tərəf, Şəmşirdən, bu Qazaxdan üzü belə, Marnaldan üzü belə, hamısı bu toylara, təhələ gəlib Səliyana da getirmiş, belə bir adamlar peydə olmuşdu ki, biz Xansöyün mənəm. İlk dəfə olaraq İlhamın ifaçılıq məharətinə vurulmuşam və təbii ki, mən hər dəfə də təqdim eləyəndə, öz verişlərimdə mən İlhamı belə bir təqdim eləyirəm ki, Xansöyün müəllimin layiqli davamçısı. Xan Hüseyin müəllim, razısınız mı İlhamın sənətindən? İlhamın... İlham gedib sürün gəyəcək, yürüyün yürüyün. Bilirsiniz, İlhamın səsi dəyərli səsdir. Bilirsən, cəmaata çatan səsdir. Bəli. Mən özüm əvvəl oxuyanda, o 70-ci illər demirəm, mən mahnı oxumamışam. Heç o vaxt mahnı da istəmirdilər. Mən yardımda bir dəfə toyda olan da, qoy bir haşiyə çıxın, 74-cü ildə. Deməli, gəldilər, muğam oxuyuram, mən dəstgahlar oxuyurdum. Mənim qoy onu dediyim ki, mən musiqi təhsili görməmişəm. Mənə Allah Taala tərəfindən verilən bir vergi, mən hələ indi başa düşürəm ki, bu nə sirmiş bu? Mən heç özüm də başa düşmürəm. Mənim o yardımda ki başladım, orada məndən Allah o dünyasını versin, Nəcəf o, belə bir zurna balaban çalan. İlham bəyək onu deyilsin. O haral olub ki, yardımdan. Çox gözəl sənətkar olub. Azərbaycanda tək-tək belə sənətkar olub. Məsələn, Ələfsər şəkili. Masalda olub Rəşid. Həzrət Hüseynovdur, bu səviyyəli adamlardır bunlar. Mən nə götürdümsə həyatda musiqini, muğami nə götürdümsə ondan götürdüm. Nəcəfdən. Hə, Mikəl, təşəkkür edirəm gəldin Xansiyyə müəllimin ocağına, evinə. Minnətdaram sənə. Allah səni var eləsin, yol üstəsən. Biz səni saxlamayaq. Get, Allah ruzunu bol eləsin. İnşallah, sağ olun. İşin avand olsun. Minnətdaram, bir daha uğur olsun, xeyir olsun. Onsuz da yəni bizi izləyənlər, bizə baxan tamaşaçılar da bilir ki, Fərhad, Mehriban, Nuray, biz yəni bizim fəaliyyətimiz birdir. İlham da ki, bizim yaxın dostumuzdur və mən təşəkkürümü bildirəm, evinizə qəbul etdiniz. Çox sağ olun, var olun. Bəli, təşəkkürlər, mən özüm də təşəkkür edirəm. Deyirəm, Xansiyyə müəllim, İlham bizim üçün ən çox
xoşladığınız mahnıların hansını gözəl oxuyub ki, onu bu gün bizə ifa eləsin? Mənim mahnılarımı İlham çox mahnılarımı oxuyub. Ancaq onların içində bu son zamanlar bir dənə təzə aranjimanda yazıb Mədinə mahnısı. O mən xoşuma gəlir. Çox gözəl mahnıdır. Hə, çox gözəl mahnıdır. Bu mahnı da elə o vaxtda çox yeriyib, gəb elə deyək də. Belə deyək də, o mahnı mən də oxumuşam, sevə-sevə. Oxumusam? Bəli. Aranjman elətdim sən. Yox. Ya, aranjman elətdirməmişəm, ancaq efir üçün yox, toylarda oxuyuram, belə də yazdırmışam da, belə deyək. Hə, nə olar? Çox sevə-sevə də oxumuşam. İndi səndən bəlkə gəlsin, gözəl deyək. Laf yaxşı eləmişəm, mahnı oxumaq üçündür. Mənim atamın mahnıları çoxdur. Hamı oxuyur, siz də oxuyun. Halal xoşumuz olsun. Halal xoşumuz olsun. Elə burada gəlmişəm. Almaz Ələsgərdə də oxuyub. Almaz Xanım da onu oxumuşdu. Mədinəni oxuyub. Sonra Niyam Salami də desin oxuyub. Buyurasan bəlkə İlham. Bu gözəl avazını eşidək. Təşəkkür edirik İlham, minnətdarıq. Sağ ol, sağ ol. Gözəl mahnı üçün. Ay Xan Hüseyin müəllim,
Mədinə kim idi? Bax o, mən suala bax. Kim Mədinə? Gözəl göyçək bir qız. Mədinətdən ha. Gözəl göyçək? Bəli, gözəl göyçək, yarı, yaraşıqlı bir qız. Neçənci ildir? Aha. İşlər var ya bu. Tem açılıb, dinmə. Aha. Mamam gəlmə. Mədinə o vaxtı ki, belə deyək də, yəni qız adına mahnılar dəbdə idi. Elə o vaxtı da Mədinə adını bütün qızlara, nə qədər Mədinə adını qızlar var, onlar ayırlar. Ağa siz deyiniz axı ki, üzr istəyirəm, Xansiyyəm mənim, gözəl göyçək bir qız. Onun gözəl saçlarında çaşdınız bizi. Kim idi bu Mədinə? Kim idi dedim də, dedim ki, gözəl göyçək yaraşıqlı bir qız. Yəni bütün qızlar. Yəni nə idi Xansiyyəm müəllimi? Belə deyək də, bütün Mədinələrə həsr eləmişsiniz. Bəli, bütün Mədinələrə həsr olunub. Gör Azərbaycanda nə qədər Mədinə adınlı qızlar var. Azərbaycanda, Azərbaycanda. Hər bir Mədinə adınlı qız onu özünə şamil eləyir. Çox sağ olun ki, Mədinələrə bu gözəl musiqini həsr eləmişsiniz. Bəs yaxşı Ayxan Hüseyin müəllim, deyin görüm, bir gözəl mahnınız var. Belə deyək də, Dillər əzbəri. Bilməyən insan yoxdur. Ekran qarşısında eləşən, ümumiyyətlə, yəni belə deyək də, musiqi aləmində. O qara gözlərinin qəmzəsi yandırdı məni. Kimdir bu qara gözlü qız ki, o sizi bu cür nə belə yandırıb yaxıbsın ki, qara gözlərinin qəmzəsi yandırdı məni. Qara gözlər kimin gözlüyü? Yox, bağışlayın, mən sizin arazı vurmaq istəmirəm. Sadəcə olaraq. Bəli, başdan deyim ki, bizdə ateş kəsdik. Regionda bizə baxmayın. Sizi özünüzə baxmayız. Bizdə ateş kəsdiydi, bizdə elə söhbətlər yoxdur. Heç əvvəldən də olmayıb, ha? Heç, laf belə o lat demiş ki, gəl loru dildə deyək, bino qədmidən. Belə söhbətlər olmayıb bizdə. Qara gözlü qızlar, əlbəttə, Azərbaycanımızda o qədər qara gözlü qızlar. Yəni, Xamşeyin mənim qara göz aşiqidini. Çox maraqlıdır mənə. Şübhəsiz. Gözəl gözlülərin aşiqidini, yoxsa necə gəlir? Şübhəsiz ki, yani. Bilirsən, şairlər həmişə yazanda qara gözlü, ala gözlü qızlara həsr eləyir. Çatmaq açdı. Bəli, ona görə də o qara gözlərinin qəmzəsi yandırdı məni. O gül dodaqlarının bu səsi yandırdı məni. Getmə məndən amandır, ayrılıq nə yamandır. Rəhm eyləmə yazıq, qıyma aşiqə cavandır. Allah səsinizi var elə. Xansiyyə müəllim, həyat yoldaşınız heç sizi qısqanıbmı? Aşırı dərəcədə. Heç vaxt. Heç gəncliyimdən indiyə qədər. Heç vaxt mən, ümumiyyətlə, bizdə belə söhbət heç olmayıb. Bəlkə qısqanıb sizə bildirməyib. Ona, nə deyim, ola bilsin, amma nə tər olsa mən bilərəm də. Musiqiçinin ailəsi qısqanc olmamalıdır. Evə gec gəlmək ki var. Musiqiçi əgər bir yerdə, məsəl üçün deyim, Saatlıdan mı, Sabirabaddan mı və yaxud Gəncədə mi, Azərbaycan Masallıdan mı deyək, məclisdədirsə, o məclis gecə saat 1-də, 2-də qutarırsa, bu evə gəlib, əlbəttə ki, saat 1-də, 2-də yox, səhər-səhər, 4-də, 5-də çatacaq. Və ailədə yaranan söz-söhbətlər də, bax, hamısı bundan ilə gəlir. Tövsiyəsi nədir bu ailələrə, Xamsiyyə mənim bir musiqiçi axsaqqalı kimi? Mən onu deyim ki, bəli, biz toylara, o vaxtı dalbadal toylara, bizim heç mən 1-də evə gəlməyimi mən görməmişim. 3-4-5 səhər-səhəri. Hətta ki, həftələr, üç gündən də gəlir. Neftçalada, Səliyanda, Toğlunda elə gün çıxırdı bizi buraxırdı. Sonra uşaqlar dərsə gedirdi. Onlar gedirdi, bizə gedirdi evimizə. Və biz evə gələndə, 3-də, 4-də, 5-də, neçədə gələndə kollektiv olurduq da, gəlirdi həyətdə. Başqalarının evinə bu pul bölmə məsələsi gəlir. Aha, məsələ iş bu otururdun ki, bir yarım saat bu həyətdə otururdun, pul bölürdün. Məsələn, başqa uşaqların evinə gedəndə, ay, səs eləmə, nə bilim, nə oldu, nə keçdi. Amma bizə gələndə, biz gələrdik elə, deyərdim qardaş, həyətdə oynayın.
Çıxart bu qarmonidan da çalgilə. Qoy bir şənlik olsun. Ay yox, bax yatıblar. Biz orada pulu sayanda mənim yoldaşım həmişə çay şirniyyatla gətirərdilər. Bəli, onlar bilir ki, ağıllı qadın bilir ki, mənim yoldaşım, mənim ailəm çörək qazanmağa gedir. Və mən üçün çörək gətirir, mənim uşaqlarım üçün çörək gətirir, ruzi gətirir. Və ona görə də nə söz söhbət olsa da ona dözməlidir. Bir-birlərinə inamı olsun, etibarı olsun. İnamsız yerdə əgər bir-birinə inanmasın, deməli orada xeyir bərəkət olmaz. O gəldiyin də heç, o qazandığın da heç bilməzsən hardan gəldi, haraya gəldi. Xansiyyə müəllim, tanınmış simalardan sizin mahnılarınızı kimlər oxuyub? Və də ürəyinizcə olubmu? Nadir Bayramlı oxuyub. O qara gözləri qəmzəsi yandırdı məni, o gün yanaqları bu səs yandırdı məni. O qara gözlərini qəmzəsi yandırdı məni. Məncə Manat müəllim, üzr diləm, Sən Şamsan əyəri oxuyub, Sən Şamsan əyəri. Sən Şamsan əyəri, Manat müəllim oxuyub. Sən Şamsan əyəri, pərvanən olub, aşıq sən əyəri, divanən olub. Öyrət, sevməyi öyrət. Onu da oxuyub. Onu da oxuyub. Çox gözəl. Valla, mən adlarının hamısını sadalaya bilmərəm. Nadir Bayramlı o qara gözlərinin qəmzəsi yandırır məni. Nadir Bayramlı Azadə da oxuyub Saadəti. Şeron qrupu oxuyub Saadəti. Saadət döyür, əslində o Saadət döyür. Onu deyirlər Saadət, amma mən nəsə, bax, o xoşuma gəlmir. Niyə? Niyə gəlmir? Şeiriyyət var. Əvvəlin Saadət çox adam elə başa düşür, qız adı nədir? Xeyr, elə döyür. Çox maraqlı. Şeiriyyət var. Şeiriyyətdə vuruldu gözüm o qara gözlərinə, aldandım inan o şirin sözlərinə. Çoxdandır bilirdim, gözlərin canları alır. Dözüb qatdım haram gecəmə gündüzümə. Haradasan Saadət? Saadət öz talihi, öz baxtı. Öz saadəti vaxtarırsan. Bəli, öz talihi, saadəti çağırırsan. Haradasan Saadət? Üzür məni həsrət, ürəyim dolu məhəbbət, məhəbbət. Ya nəsib, ya qismət. Ya nəsib, ya saadət. Ya nəsib, ya qismət. Allahın min bir adı var. Bunu sadalama onu qutarmaz. Adil, rəhim, xaliq, nəsib, qismət. Yəni, mənim sevdiyim qaldı Allaha. Ya nəsib olacaq? Allah özü bilən məsləhət. Ya qismət olacaq, ya olmayacaq. Bu məsələ buradan gedir. Nəsib olacaq o mənə, ya olmayacaq. Qismət olacaq, ya olmayacaq. Öz səadəti, talihi çağırırsan. Amma burada qız adından söhbət getmir ki, bəzi adam deyir ki, səadət. Səadət, yəni deyəndə qız adı. Yox, qız adı nə deyir? Öz səadət. Mən sizə inandım ki, Xansiyyə müəllim, tamaşçılarımızın, bax, bizi efir qarşısından izləyən tamaşçıların əksəriyyəti elə bilirlər ki, mən özüm də şəxsən bugünkü günə qədər elə bilirdim ki, səadət hansısa bir xanımın adına yazılmış bir mahnıdır. Əslində bu, siz öz səadətinizi axtarırsınız. Haradasan səadət? Haradasan? Üzür məni həsrət. Həsrətlə gözləyirəm o səadəti, həmin o xoşbəxtliyi. Mən çox maraqlı oldu, valla. Mən Kətdə də oxusun, rayonda da oxusun, qəbul. Bakının ən mərkəzi toylarında da oxusun, qəbul. Mən hara toya gedirəm, səbax, Azərbaycan, Rusiya, hara gedirəm, bir saadət oxu, saadət, saadət, Mədinə. Xansiyyə müəllim, neçə nəvəniz var? Mənim 8 nəvəm. Allah sağlasın, maşallah. Onun bilirəm, ikisi ilhamdadır, həki qız. Qız atası. İlham da mənə kimi qız atası. Bilirsən, bizim ailəmiz çox uşaqlılar ailəsinə məhsuddur. Biz özümüz 14 nəfər olmuşuq. Ailə 14 nəfər. Bəli, 9 qardaş, 5 bacı. Amma indi nəsə, onlar da yığışdırıblar.
İndi uzağa 1-2. Hə, 1-2 ilə o cümlədən də mənim də indi nəvələrim İlhamda 2 dənə qızdır. Allah sağlasın, onu bilirəm. Bu mənlə olan Sədidə bir oğlandır. Misalda da bir qız bir oğlandır. Qızım da 2 qızlı bir oğlandır. Ha, bir ilham oğul yoxdur da belə deyək. Allah ona da bir oğul qismət eləsin inşallah. Yeni çıxan nəsil belə deyək də müğənnilər. Oh, və oxuduqları mahnılar. Necədir? Yəni ürəyinizcədir mi? Peyğəmbərin belə bir deyimi var. Deyir, insan dilinin arxasında gizlənir. Danış, deyim sən kimsən. Hər bir insan danışandan sonra onun iç aləmi bilinir. Belə ilə hamı vücuddur, hamı görsün, insandır. Amma o danışandan sonra onun iç alan bilmir. Mən nə deyim ki, indi elə cəmat hamısı məndən də yaxşı bilir ki, indi müğənilər necə oxuyur, nə deyir, hamısı oxuyur. Mən nə deyə bilərəm ki, hamısı da gözəl oxuyur. Amma çalışsınlar, çalışsınlar vallahi, sözləri düzgün, sözləri düzgün oxusunlar. Ancaq çalışmaq. Xansiyyə müəllim. Çox sağ olun ki, qapınızı bizim üzümüzə açdınız. Allah sizi var eləsin. Can sağlığı versin sizə. Görməyə gəldik komandası adından sizə. Öz dərin təşəkkürümüzü bildiririk və verilişimizin sonudur. Öz ürək sözlərinizi deyərdiniz bizə. Görməyə gəldik kollektivinə. Çox sağ olun ki, bizi sahib seçib gəlmişsiniz. Və başlanğıc Görməyə gəldik verilişin bu evdən başlamışsınız. Bizim evimiz, qapımız həmişə sizin üzünüzə açıqdır. Hər vaxt öz eviniz kimi gələ bilərsiniz. Və sizin bu verilişiniz, mən deyirəm, düşərli olsun. Amin. Xalqımız, cəmiyyətimiz bu verilişdən yarısın, sevilsin, sevilənlərdən olsun. Sizin bu verilişiniz uğurlu olsun, axarlı, baxarlı olsun. Sonunda mən də belə fikirləşirəm ki, bizim də bir mahnımız var. Ballı balan mahnımız. Onu ifa eləyək, onunla da inşallah verilişimizi sona çatdıraq. Kaş, kim deyir yanında qalmaram
şeytan deyir, ölen yanında balam, ballı balam, bol balam, yanımda hal balam, bir de şeytan deyir, ölen yanında balam. Anam gəlini eşidəydim şirin dilini, bircə dəfə tutsan əlimi çiçək tək salıb soğmaram. Sən olasan anam gəlini eşidəydim şirin dilini, bircə dəfə tutsan əlimi çiçək tək salıb soğmaram. Şeytan deyir, ölen yanında balam, ballı balam, bol balam, yanında hal balam, bir de şeytan deyir, ölen yanında balam, ballı balam, bol balam, yanında hal balam, bir de şeytan deyir, ölen yanında balam, ballı balam, bol balam, yanında hal balam, oldum işkin hastası senin kadanım.